Hərdən mənə deyirlər ki, sənə iradlar tutulur. Heç vaxt istəmirəm İmam Hüseyn minbərini özümə həsr eləyim. Qorxuram ki, düz olmaz. Amma bəzən vacib olur deyə bu sözləri deməyə məcbur oluram. Bir həddə qədər. Mənə deyirlər ki, məsələn, sən cavablandır bunları. Mən də deyirəm, o gün dostlardan biri də yazmışdı, bir dastan ittihamı idi mənim ünvanıma göndərmişdi. Dedi, bunlara cavabın nədir? Dedim, mən cavab zat verməyəcəm. Bəs cəmaat azır axı, cəmaat zəhmət çəksin, azmasın. Mən durub gecə gündüz 100 dənə dəlil gətirsəm də azan azacaq qal. Mən demirəm, hərdən aydınlaşdırmaq olar. Amma gecə gündüz ittihamlara cavab versən, o nə cəmiyyətdir ki, ancaq və ancaq gərək aydınlaşdırasan, hər şeyi şəffaf eləyib qoyasan ucuna, o da başa düşsün. Geçsin zəhmət çəksin, düşünsün, qiymətləndirsin, fikirləşsin. Özü nəticəyə gəlsin. O mənada yox ki, mənim deyəcək sözüm yoxdur. Hər bir ittihama veriləcək cavabım var. Qane edəcək səviyyədə var. Amma indiyəcən o cavabları deməmişəm. Nə üçün? Mən düşünürəm, qoy görək cəmiyyət özü düşünüb hansı nəticəyə gəlir. Cəmiyyəti azad buraxaq, qoy görək bir ittiham eləyər, bir ittiham olunar. Cəmat da otursun, zəhmət çəksin, düşünsün, ayırd eləsin ki, bu ittiham bu adama yapışır, yoxsa yapışmır. Əgər bu qənaətə gəldisə yapışır, nə deyəsən? Bu da onun fikri. Əgər bu qənaətə gəldisə. Bugün mənə məsələn yalancı da dedilər. Bugün mənə, nə bilim mən, Quranı nizəyə bağlayan, nəm Quranı nizəyə vuran adam da dedilər. Deyir, qara giyinib minbərə çıxıb ki, güya İmam Hüseyni təbliğ eləyir, Quranı nizəyə vuranlar kimi. Mən elə indi çıxmamışam axı bu minbərə. Bu qara giyinib elə neçə illərdir mən bu minbərdəyəm. İndi cəmiyyət özü müəyyən eləsin, yalancı sözü mənə yapışır, qəbul eləsin. Yapışmır, qəbul eləməz. Mən durum deyim, mən yalancı deyiləm və dəlil gətirim ki, mən yalancı deyiləm. Nə ehtiyac var buna, nə mənası var bunun? Ona görə də azad qoy, qoy görək hansı nəticəyə gəlir, necə düşünür, hansı qənaətə gəlir. Hey ittiham səsləndirəcək, mən də dur bir-bir ona cavab verəcəm. Cəmaat qardaşların fikri çaşmasın. Bəli, mən demirəm, bəzi bulanıq məqamlarda adam aydınlıq gətirməlidir, amma o da olub keçmişdə, mən də onu eləmişəm, amma da bu həddə yox ki, hər şeyi çeynəyəsən, ifadə eləyəsən, izah eləyəsən. Cəmiyyət müstəqildir, qoy necə düşünür, düşünsün. Təhlil qabiliyyəti var, özü düşünsün, özü qənaətə gəlsin, özü nəticəldə eləsin.